Ben deyə bilmərəm, onu rektor elədi, onu orada işləyənlər elədi, elmi şuranın üzvlərindən kimsə elədi. Xəbər verdiyimiz kimi, bir neçə ay öncə sabiq deputat Hüseyin Balamir Ələmovun sosial şəbəkələrdə gənc xanıma qarşı biabırçı hərəkət görüntüləri yayılmışdı. Bu mövzu ilə bağlı açıqlamasında sabiq deputat videonun kimlər tərəfindən yayıldığı barədə danışıb. Mən deyə bilmərəm, onu rektor etdi, onu orada işləyənlər etdi. Elmi şuranın üzvlərindən kimsə etdi. Rektordan çox böyük incirliyim yarandı nə vaxt? Mən bu hadisəni eşidən kimi, mənə axşam dedilər, ayın 21-i apreldə, mənə dedilər ki, belə bir video yayılır. Rektorla universitetdən çıxan günə qədər çox hissə münasibətlərimiz olub, qarşılıqlı hörmət olub. Mənim üçün də təəccüblü oldu ki, video necə yayılıb, araşdırmadım bunu kim edib. Mənim üçün onun kim tərəfindən edilməsi əhəmiyyətli deyil. Bilirəm ki, Allah tərəfindən cəzasını alacaq. Onu deyə bilərəm ki, rektorla çox böyük incikliyim yarandı. Hadisəni eşidən kimi ərizəmi yazıb göndərdim. Bildirdim ki, ərizəmə qol çəksin. Düşündüm, artıq orada işləyə bilmərəm. Biz nə qədər bir-birimizə qardaş deyirdik, bir-birimizə dost deyirdik. Son çıxan günə qədər, məsələn, bu heç olmasa mənim ərizəmi alanda, sən gəlib heç olmasa bir protokol xatirinə, bir nə bilim, bir yoldaşlıq naminə, bir dostluq naminə heç olmasa bir təəssüf hissini bildirə bilərdi. Demirəm, deyədi, yox, qal işdə filan, deyəydi ki, kəşf belə olmayaydı heç olmasa. Artıq, indi istəyirsən, mən ərizənin üstünü yazıram, kəşf belə olmayaydı, biz bir yerdə işləyəydik, yaxud biz birimizə bir şey qardaş demişdik.